Kaycan kardeşim. Akşam futbola geldi. Saat neçədə gedəydi. Əvvəl mücaz alan yaşımda 30 yaşım var. Məzələnirsən. Gedər inə rahat olmam. Yo, niyə ki? Yaxınlar rahat olmam. Son akşam saat 9-a gedək. Hə, niyə qoymuruyum? Mən mamamla da mücaz alan ha. Alo. Hə, mama, saat 9-da uşaqlar futbol oynamağa gedəcək. Onlar mən gedeyim. İyi, ay mama, Allah haqqı olsun, daha olsa gedir, şüphesin uşaqlar oynayırlarsa, niye koymuyor seni mənə gedimi? Ay mama, Allah, qur gedim de, ne olur, xaş yerim, qur gedim de, qur saat 11-də gələcəm, da Allah haqqı gələcəm, saat tez gələcəm, Quran haqqı tez gələcəm. Yaxşı, yaxşı mama, gedmərəm. Bütün o uşaqların anası icazə verir, bir dənə sənsin. Hə, qardaşım, mənim axşama işlərim çıxdı. Başqa demişəm, gələ bilməyəcəm. Hə, heç cürə gələ bilməyəcəm. Çünki maşın xarab olub gələ, başım ona görə qarışıqdır. Mama, axşam saat 9-da futbola uşaqlar çağırıb, onlar gedeyim. Saat 9-da da. Allah haqqı tez gələcəm, mama, Quran haqqı. Eyni olur, mama, qurban onu gedirdi, mən niye qoymursan sən gedirmi? Yani ancaq mən üstünü qışqırırsan sən. Eyni olur, mama. Nə olar da, qurban, nə olar, nə olar, xayiş eləm də, mama. Allah haqqı tez gələcəm, ama onların saat 11-də cazı bir əbə gəlmək, sən ama qoymursan, değil mi? Yaxşı da, mama, yaxşı da, getmirəm, getmirəm, istəmirəm. Sağ ol. Alo. Qardaşım, sonra mənim bir dəz problemlərim çıxdı, mən gələ bilməyəcəm. Yo, başı qarabdır, nə icazı? Bu evdən bağlı məsələdir, ona görə. Mama, axşam uşaqlarla futbol oynayacaq, onlar gedin. Saat 9-da. Allah haqqı tez gələcəm, da mama, Quran haqqı tez gəlmişsin, mənim üstümə qışqırsın, nə işe görə? Nə iş edirsin, ne mama? Nə olar, xaiş edim, da qurban olur. A, tez gələcəm, da mama, Allah saat 10, maksimum 1-in yarısında evdə ya. İmam, ona onu qoy gedin, da xaiş edim, da mama. Ay mama, sən bir şey, gedmirəm, yaxşı. Xaiş edim, da mama. Ne olar, qurban bütün uşaqların anası qoyur, da qoy, saat 9-da gedib, Allah saat 11 sözdə su gələcəm, da mama. Ay mama, onu onları qoy gedimdə, xayiş edimdə, qurban qoy gedimdə, bütün uşaqlarına nasıl icazı verir, axı, mən niyə gedmirəm ki, mən 30 yaşım var, niyə qoymur səni mənə gedim? Qardaşım, başladım, axşama mən qurban sənə, adı sənə rayona gedəsə olacam, mən. Ay yox, Eprad, nə dəli sənsən, mamalıq etsin yoxdur, yox, Eprad, mən 30 yaşım var, qardaşım, mən mamaya yığıb demirəm ki, mənə icazı verir, falan şey. Nə oldu, çıxıb geyirəm, sən dəli sənsən, mən dur mamanın icazı alası deyirəm.